So I did, I was successful in that sense. Amerikada 50 ştatdan 16-sı prezident Donald Trump'ı məhkəməyə verib. Onlar fevralın 18-də göndərdikləri şikayətdə prezidentin ölkənin cənub sərhədlərində fövqəladə vəziyyət rejimi elan etmək qərarına etiraz edirlər. Washington, Chicago, Miami, Philadelphia və ölkənin digər şəhərlərində də prezident Trump'ın və ölkənin cənub sərhədlərində fövqəladə vəziyyət rejimi elan edilməsinə qarşı etiraz aksiyaları keçirilib. Donald Trump Meksika ilə sərhəddəki vəziyyətə görə fevralın 15-də ölkənin cənub sərhədləri boyunca fövqəladə vəziyyət rejimi elan edib ki, bu ona Meksika ilə sərhəddə hasar çəkilməsinə lazım olan vəsaitə çıxış imkanı yaradır. Yəni Trump Konqresin başqa məqsədlər üçün ayırdığı vəsaitdən bu divarın çəkilməsində də istifadə edə bilər. Qeyd edək ki, demokratların çoxlu təşkil etdiyi nümayəndələr palatası bundan əvvəl bu divar üçün lazım olan 5,7 milyard dolları ayırmaqdan imtina elədi və nəticədə hökumət bağlandı. Bu, ölkənin tarixində ən uzun belə böhran oldu. Demokratlar hesab edirlər ki, fövqəladə vəziyyət rejimi elan etməklə Konqresdən yan keçərək dövlət vəsaitini xərcləmək konstitusiyanın pozulması deməkdir. Nəzərdə tutulan hasarın onlara aid torpaqlardan keçməsinə sahibkarlar və ekoloqlar da qarşı çıxırlar. Prezident Trump'dan ilk şikayət verənlər də elə onlardır. Trump bu günlərdə etiraf edib ki, məsələ ilə bağlı ilkin məhkəmələri uduza bilər, amma qərarı düzgündür. Prezident hesab edir ki, bu hasar ölkəyə narkotik maddələr, insan qaçaqçıları, müxtəlif cür cinayətkarlar və quldur dəstələrinin çıxışını əngəlləyəcək.